Vaxtınız xeyir olsun, əziz fermerlər, əziz zəhmətkeş insanlar, eləcə də respublikamızın sakinləri. Mən Xəzri İskəndərov, Hacıqabul Kənd Kimya Birliyinin rəhbəri. Bu gün yanvar ayının 6-sı 2026-cı il. Hər birinizə bu yeni ilin başlanmasında uğurlar arzulayıram. Hər bir zəhmətkeş insanlara bol ruzu bərəkət arzulayıram. Öncədən sizə məlumat üçün bildirmək istəyirəm ki, stokumuza Rusiya istehsalı olan ammonium nitrat, eləcə də amafos yevraxim, eləcə də nitramafos, digər şumaltı gübrələr gəlməkdə davam edir. Bizdə olan məhsullar orqanik məhsullardır. Tam istehsalçıdan birbaşa bizim şirkətə gələn məhsullardır. Bunun üçün də bizim şirkətə yaxınlaşaraq hər bir Azərbaycan vətəndaşı, hər bir sahibkar fermer gübrəni əldə edə bilər və öz sahəsində həmin gübrədən istifadə edə bilər. Bunun üçün bizim səyyar daşıma xidmətlərimiz var, səyyar satış məntəqələrimiz var ki, fermer şirkətimizə gəlmədən sifariş etdiyi halda həmən məhsulu biz ünvanına çatdırırıq və sahəsində məhsulu təslim alır. Bunun üçün də fermerlər bizə müraciət etməlidir və biz dərhal həmin müraciət olunan ünvana məhsulu göndərək. Əlavə olaraq bizə Çin Xalq Respublikasından, digər ölkələrdən, İsveçrədən, İtaliyadan, Almaniyadan, Türkiyədən inseksidlər, fungisidlər, akarsidlər gəlməkdə davam edir. Meyvə bağlarında istifadə olunacaq dərman preparatlarından sizləri yararlanmağa çağırıram və həmin məhsulları da bizim şirkətdən əldə etməyə dəvət edirəm. Ona görə ki, şirkətimizi dəvət etməkdə belə deyək, dəvət edirəm ki, şirkətimizə. Bizdə olan məhsullar orqanik məhsullardır. Birbaşa istehsalçıdan bizim şirkətə gələn məhsullardır. Bu günləri fermerlər qıraqlarda, necə deyim, kənd təsərrüfat sahəsi üzrə bilgi olmayan insanlar gübrə, dərman satışı etmək istədikləri halda fermerləri aldadılar. Onun üçün də diqqətli olmağa çağırıram. Gübrəni, dərmanı, inseksidi doğru ünvandan, düzgün şirkətlərdən, dövlət qurumlarından almağı sizin hər birinizə tövsiyə edirəm. Bir daha qarşıda əkin sezonunun gübrələməsi gəlir. Hər birinizə uğurlar arzulayıram. Gübrənin orqanik istehsalçıdan ünvana gəlmiş gübrəni dövlət qurumu olan Hacıqabul Kənd Kimya SC-dən əldə edə bilərsiniz. Ünvanımızı xatırlatmaq istəyirəm. Hacıqabul rayon Muğan qəsəbəsində Bakı Ələt Qazax İpək yolunun 135-ci kilometrliyində yerləşirik. Təkrarən qeyd edirəm. Yükdaşıma xidmətlərimiz mövcuddur. Azərbaycan Respublikasının ən ucqar belə kəndindən bizə sifariş daxil olsun, biz həmin məhsulu həmin ünvana çatdıraq. Diqqətinizə görə təşəkkür edirəm. Hər birinizə uğurlar arzulayıram.